Azərbaycan xalqının zəngin ədəbi əlaqələr tarixi var. Azərbaycan-Rus ədəbi əlaqələrinin yaranmasında, inkişafında bədii tərcümə ən önəmli vasitədir. Məhz bədii tərcümə ədəbi əlaqələrin yaranmasına zəmin yaradıb. Dünya klassiklərinin Azərbaycan ədəbiyyatından, onun görkəmli nümayəndələrinin yaradıcılığından təsirlənmələri haqqında kifayət qədər faktlar mövcuddur. 19-cu əsr Rus ədəbiyyatının klassiklərindən biri olan Çexov, dünya ədəbiyyatında özünə məxsus yer qazanmış sənətkarlardandır. Görkəmli Rus yazıcısı Anton Pavlovich Çexovun çoxşaxəli yaradıcılığının Azərbaycan ədəbiyyatına təsiri ədəbi əlaqələr yönümündən elmi tədqiqat üçün geniş imkanlar verir. Rusiya İmperiyasının kiçik əyaləti Taganrogunda doğulan və Almaniya İmperiyasının kiçik əyalət Baden-Valerində cəmi 44 yaşında vərəmdən vəfat edən Çexov bugün Rus dramaturgiyasının vizit kartıdır. Görkəmli ədib 1860-cı ildə Rusiyanın cənubunda Azak dənizi sahillərindəki Yunan tacirlərin tez-tez ziyarət etdiyi liman şəhəri olan Taganrogda doğulub. Bura həyatın stabil olaraq yaşanıldığı, insanların çoxunun bir-birini tanıdığı yerdir. Şəhərdə qapısı üzərində çay, şəkər, qəhvə və başqa məhsullar yazılan bir baqqal var idi. Hələ kiçik bir uşaqkən Çexov uşaqlığını atasının sahibi olduğu bu baqqal dükanına gələn müştərilərlə maraqlanaraq yaşayıb. Atası çalışqan, özünün və üç oğlunun azadlığını qazancı ilə satın alan Pavel Egorovichdir. Çexovun uşaqlığı atasının təzyiqi altında keçib. Buna baxmayaraq illər sonra yazar olduğu zaman qabiliyyətlərimiz atamızdan, ruhumuz da anamızdan keçib, deyəcək. Çünki atası olduqca qabiliyyətli biri idi. Heç təhsil almadığı halda skripka çalır, yağlı boya ilə şəkillər çəkirdi. Ana Evgeniya Yakolevna isə səssiz bir qadın idi. Çexovun ruhunu anasından aldığını söyləməsi boş yerə deyil, çünki onun Anton Çexovun yazarlığını bəsləyəcək bir xüsusiyyəti var idi. O çox yaxşı nağıl nəql edərdi. Anası fərqli səfər əhvalatları ilə oğlunun xəyal dünyasını genişləndirməyə çalışsa da, atası onu bir tacir olaraq yetişdirmək istəyirdi. Ana Evgeniya oğlunun bir rus məktəbinə getməsinin tərəfdarı idi. Beləliklə, Anton və qardaşı Nikolay 1867-ci ildə Taganrogdakı Yunan məktəbinə göndərilir. Ancaq nə Anton, nə də Nikolay bir il boyunca Yunan dilində bir söz belə öyrənə bilmir. Atası onları məktəbdən çıxarır və Taganrog liseyinə qoyur. Çexov bu illərdə dostları arasında gülməli əhvalatlar anlatmaq qabiliyyəti ilə tanınırdı. Bu illərdə Çexov həm də teatrla tanış olur və müasir teatrda çığır açacaq, tamaşalar yazacaq, bir yazıçının ilk addımları atılır. Sonralar isə teatr onun üçün bir ehtirasa çevrilir. Tez-tez məktəbdən qaçıb gəldiyi yeganə məkan olur. Bu zamanlar aktyorluğa da meyl edir. Qardaşları ilə birlikdə tamaşaçılarının qonşuları və qohumları olduğu tamaşalar hazırlayır, təqlidlər edir. Əlbəttə, yüksək sənət nümunələri ilə bərabər Taganrogda səfeh komediyalar, sönük dramlar, mənasız vodevillər, dəhşətli melodramlar da tamaşaya qoyulurdu. Bunların hamısı isə gələcək Çexov parodiyaları, felyetonları və gülməli hekayələri üçün zəngin mənbə olmuşdu. Bu vaxt Çexovun böyük qardaşları Aleksandr və Nikolay daha azad bir həyatın düşüncəsi ilə evdən ayrılaraq Moskvaya gedirlər. Ata Pavel Egorovichin işləri hər keçən gün mənfiyə doğru irəliyir və iflasa uğrayır. Anton Çexov isə evdə qalan əşyaları satıb, pulunu ailəsinə göndərmək və liseyi bitirmək üçün Taganrogda qalır. Özünün dediyi kimi uşaqlığında uşaq kimi yaşamayan Anton həm gecə-gündüz çalışır, həm də dərslərinə davam edirdi. Köləliyin, zülmün acılarını duymuş Çexovun daxil aləmində insan vüqarı, vicdan, ləyaqət və ədalət meyarları anbaan güclənirdi. Ailəsinin içində də yalan danışma, insaflı olmalıdır, bu düz deyil və digər həqiqət məfkürəsinə xidmət edən tərbiyəvi sözlərlə Çexovun təfəkküründə ədalət uğrunda mübarizə canlanır, yeni həyat prinsipləri, yeni həyat qayda və normaları yaranırdı. Onun şəxsiyyət və təbiətində yaranan ilk amillərdən biri namuslu adam olmaq arzusu idi ki, belə insan heç bir zaman yalan, haqsızlıq, riyakarlıq və zülmlə barışa bilməzdi. Hələ 16 yaşındaykən kiçik qardaşına yazdığı bir məktubunda Çexov deyirdi.
sənin yaxşı xəttin var və bütün məktubunda bir dənə belə qrammatik səhvə rast gəlmədim. Ancaq bir şey mənim xoşuma gəlmir. Sən nə üçün öz şəxsiyyətini heç olan və görkəmsiz qardaşın deyə adlandırırsan? Öz heçliyini etiraf edirsən? Bilirsən mi heçliyini harada etiraf elə? Tanrı qarşısında, bəlkə də ağıl, gözəllik, təbiət qarşısında etiraf elə. Lakin insanlar qarşısında öz ləyaqətini etiraf eləməlisən. Sən ki fırıldaqçı deyilsən, sən ki namuslu adamsan. Elə isə namuslu adam olduğun üçün özünü hörmət et və bunu bil ki, namuslu adam heç demək deyil. Mənim Həyatım adlı maraqlı bir hekayəsində Çexov qoca bir rəngsazın dili ilə deyir. Cücülər ot yeyir, pas dəmiri yeyir, yalan isə qəlbi. Çexov insan qəlbini, insan vicdanını yiyən, gəmirən yalanı, yalançılığı, bu ad altında təsəvvür edilən bütün yaramazlıqları tənqid edirdi. Nə üçün? İnsan qəlbini, insan vicdanını təmiz, gözəl və nəcib etmək üçün. Çexov hələ Taqanrogdaykən bəzi vodevillər yazmağa təşəbbüs edir. Qardaşlarının dediyinə görə o yazdığı ilk vodevilləri cırıb atırmış. Deyirlər ki, ilk vodevillər içərisində atasızlıq, xoruz nahaq banlamır. Daş qayaya rast gəlib kimi əsərlər var imiş. Lakin ədibin bu vodevillərindən heç biri bizə gəlib çatmayıb. Təkcə adsız bir piyesin mətni qalıb ki, bu əsərdə də diqqəti cəlb edən bir cəhət yoxdur. Əldə olunan vodevillərin bir pərdəli piyeslərin çoxu 1885-ci ildən sonra yazılıb. 1877-ci il Çexov üçün bir dönüş nöqtəsi olur. Çexov tətil üçün Moskvaya gedir. İlk dəfə Taqanrogdan lüks mağazaların vitrinlərinin insan kütləsinə qarışdığı bir şəhərə gəlir və bura yenidən gəlməyin xəyalını qurmağa başlayır. 1879-cu ildə liseyi bitirdikdən sonra Moskvaya ailəsinin yanına köçür. Bir il sonra Moskva Universitetində tibb təhsil almağa başlayır. Bir tərəfdən də pul qazanmaq üçün yumor jurnallarına kiçik hekayələr yazır. Çexov ilk yazılarında qardaşımın qardaşı Ulisə kimi ləqəblərdən istifadə edir. Ən çox istifadə etdiyi ad isə lisedəki müəlliminin ona verdiyi ləqəb olacaqdır. Antonşa Çexonte. ...1883-cü ilin avqustu. Yeni əsərlərinin növbət hissəsini redaktora göndərən Çexov məktubunda deyir. Ən pis şəraitdə yazıram. Qarşımda mənim vicdanımı ağrıdan ədəbi işim durur. Qonşu otaqda bizə qonaq gəlmiş qohumumuzun körpəsi çağırır. O bir otaqda atam mələyin təcəssümünü ucadan anam oxuyur. Kimsə musiqi oxudurur və mən gözəl Yelenanı eşidirəm. Yataq yerimi qohumun tutub. O tez-tez mənə yaxınlaşıb tibdən söhbət salır. Uşağın yəqin qarnı sancır. Ona görə də ağlayır. 1884-cü ildə hekayələrindən ibarət Melpomena nağıllarını dərc edir. Eyni il tibb fakültəsindən məzun olur və yazıçılıqla həkimliyi bir arada davam etdirir. Həkim olacağıma lap peşmanam. Elə bir adam yoxdur ki, mənimlə tibb barədə dərin söhbət eləməyə lazım bilməsin. Kimi ki, tibbi söhbət təngə gətirir, ədəbiyyata keçir. Deyə yaradıcı durumunu acı təəssüf hissi ilə qeyd edir. ...1884-cü ilin yayına yaxın Çexov həkim diplomu alanda artıq 250-yə qədər müxtəlif hekayə dərc etdirmişdi, amma Moskvaya qayıdanda həkimlik təcrübəsinə davam edirdi. Mənim təbabətim deyə Çexov öz əmisinə yazırdı. İşlərim yavaş-yavaş irəli gedir. Bir əldən müalicə edirəm, tanış bilişim lap çoxdur. Deməli, xəstələrim də az deyil. Yarısını müftə müalicə etməli oluram. Digər yarısı isə mənə 5 ya 3 rubl ödəyir. ...25 mart 1886-cı ildə Çexov tanınmış rus yazıcısı Dmitri Vasilyeviç Qriqoroviçdən məktub alır. Hardasa bilir olar deyə Qriqoroviç yazır. Mən təsadüfən
Peterburqskaya qazetada sizin hekayənizi oxudum. Sizi oxuyub mən daim Suvorin və Burenlə mənimlə razılaşmağı məsləhət görürdüm. Onlar mənə qulaq asılar və indi mənimlə birlikdə şübhə etmirlər ki, sizdə gerçək istedad, sizi yeni nəsil ədəbiyyat çevrəsindən xeyli irəli çıxaran bir istedad vardır. Çexov Qirqoroviçə cavab verir. Əgər məndə ehtiram göstəriləsi istedad varsa, sizin saf ürəyinizin qarşısında and içirəm ki, mən indiyədək ona hörmət etməmişəm. Duyurdum ki, məndə o var, lakin onu zəif saymağa vərdiş etmişdim. Öz işimə yuxarıdan aşağı baxmağa vərdiş etmiş və yazmağa başlamışdım. Bu ilk səbəb. İkincisi, mən həkiməm və bütün varlığımla öz təbabətimə bağlıyam. İki tərəfə baxan çaşqalar məsələ məndə özünü doğrultmurdu. 1886-cı ilin mayında Çexov Peterburqa gəlir. Bu gəliş yazışının zəfəri olur. Onun istedadı bir çox tanınmış ədiblər tərəfindən etiraf edilir. Onun hekayələri ilk dəfə Peterburqda Novaya Vremya nəşrində işıq üzü görür. 1886-cı ildə ikinci hekayə kitabı Rəngli Hekayələri Anton Çexov imzası ilə dərc edilir. Bir il sonra da Rusiya Elmlər Akademiyasının verdiyi Rus ədəbiyyatının ən qiymətli mükafatlarından Puşkin mükafatını alır. 1888-ci ildə onun parlamasını təmin edəcək Çexovun ən məşhur və ən gözəl əsərlərindən biri yazılır. Çexov 1892-ci ildə səssiz və sakit həyat axtarışı ilə bir malikanə alır. Bir tərəfdən həkim olaraq ən uzaq kəndlərdəki xəstələrlə belə maraqlanarkən, digər tərəfdən kənddə 3 məktəb, 1 klinika açdırır. Bu vaxt qələm dərindən düşmür. 3 il, qara keşiş, naməlum bir adamın hekayəsi, mujiklər kimi hekayələrini burada yazır. Şah əsərlərindən biri olan Qağay da bu illərin məhsuludur. Rus ədəbiyyatına qudrətli bir realist, nasir və dramaturg kimi daxil olan Anton Pavloviç Çexovun istedadlı qələmindən çıxan hər bir əsər acı məişət həqiqətləri, həyatı reallıqlarla səsləşir, onunla nəfəs alır. Çexov öz doğma xalqını dərin bir məhəbbətlə sevən, öz xoşbəxtliyini xalqının taleyində axtaran insanpərvər, geniş qəlbli, həssas və munis duyğular sahibi olan yazıcı, sənətkar, ziyalı və şəxsiyyət idi. Bu böyük Rus klassikinin realizminin gücü də öz dövrü və xalqının həyatı ilə sıx bağlı olmasında, tənqidinin dərin ictimai məzmununda Rus xalqının gələcəyinə bəslədiyi işıqlı ümidlərdə idi. Azərbaycanda Çexov ilk dəfə 1888-ci ilin yayında olur. Qafqaza ilk səyahətində Çexovun doğmaları və dostlarına yazdığı məktublar vəclə doludur. Baransevicə ünvanladığı məktubların birində Çexov ona xas realistik sadəlik və həlimliklə Qafqazı onun bütün rəngarəngliyi ilə təsvir edir. Əcaib şeylər gördüm. Bütün genişliyi ilə dəniz, Qafqaz sahilləri, dağlar, çay kolları, şəlalələr, başlarına örpək salmış kimi görünən sarmaşıqlı ağaçlar, sıldırım qayaların yanı ilə sürünüb keçən bulud topaları, pəhləvanlar, delfinlər, neft fəvvarələri, yerin tərkindən çıxan odlar, atəşpərəslər məbədi, dağlar, dağlar, dağlar. Siz özünüzü 8000 metr yüksəklikdə hiss eləyin. Təsəvvürə gətirdinizmi? İndi xəyalən uçurumun kənarına yaxınlaşın və aşağılara boylanın. Çox-çox aşağılarda siz onun daralmış dibini, oradan ağ bir lentin axıb getdiyini görəcəksiniz. Bu, dünyanı yola vermiş deyingən Arakvadır. Ona doğru gedən yolda sizin başlarınıza bulud topaları, tala-tala ormanlar, dərələr, qayalar tuş gələcək. İndi baxış bucağınızı azca qaldırın və düz irəliyə baxın. Dağlar, dağlar, dağlar. Onların yamaçlarında qaraltılar. Bunlar malqara və adamlardır. Yuxarılara boylanın. Oradan müthiş dərinlikdəki göy qübbəsi, təravətli dağ yeli əsir.
Azərbaycan yazıçılarının 3-cü qurultayında dramaturgiya haqqında yazıçı dramaturg İlyas Əfəndiyev qeyd edirdi ki, bizim klassik dramaturgiyanın ənənələri ilə yanaşı qarşımızda Anton Çexov və Maksim Qorki dramaturgiyası kimi məktəb var. Biz Çexov ənənələrindən çox şey öyrənə bilərik və öyrənməliyik. Abbas Səhət 1915-ci ildə özünün Cərrahlıq adlı hekayəsini yazarkən Çexovun eyni adlı əsərinin motivlərindən istifadə edib. Abbas Səhətin hekayəsi Azərbaycan gerçəkləri əsasında yazılsa da, Çexov üslubunun bir çox xüsusiyyətləri özünü hiss etdirir. Hər dəfə Nərman Həsənzadənin Taqanrog ağrısı şeirini oxuyanda, Çexov yurdunun xilası uğrunda gedən odlu alov döyüşləri film kimi gözlərim önündə canlanır. Çexov həkim olsa da, səhhəti ilə hər zaman problemlər yaşayıb. 24 yaşından vərəm xəstəliyinə düçar olan yazışı, uzun illər bu xəstəliklə mübarizə aparıb. Amma tarixi faktlarla sübut olunub ki, Çexov vərəmdən deyil, beyninə qan sızmasından vəfat edib. Anton Pavlovich də ağciyər vərəminin ilk açıq əlamətləri 1884-cü ildə görünməyə başlayıb. Çexov bu barədə 1886-cı il aprelin 6-sında yazırdı. 3 gündən çoxdur ki, boğazımdan tamamilə yersiz qan gəlir. Səbəbi güman ki, damarın partlamasıdır. Budur, onu yenə qan qusma tutub. Vərəmlə bağlı həkimlər Çexova bir sahil qəsəbəsində yaşamağı təklif edir. Beləliklə, evini satıb Kırımın Yalta şəhərinə yerləşir. 1901-ci ildə teatr aktrisası Olga Kniper ilə evlənir, ancaq evlilikləri 3 il davam edir. Ayrılıq Çexovun müalicə üçün getdiyi Almaniyada həyatını itirməsi ilə birlikdə gəlir. Çexovun xəstəliyi 1901-1902-ci illərdə öz dağıdıcı işini görməkdə idi. 1904-cü ildə Çexov müalicə məqsədi ilə arvadı ilə birlikdə Almaniyanın Baden-Weiler şəhərinə gedir. İyulun 1-dən 2-sinə keçən gecə halı lap pisləşir. Ürəyi tab gətirmir. Hələ Saxalin səfərindən sonra Çexovun ürəyi olduqca zəifləmişdi. Ciyəri pis işlədikcə ürəyinə bir o qədər çox güc düşürdü. Həkim can üstü olan xəstəyə bir qədər şampan şərabı gətirməyə əmr edir. Olga Leonardovnanın xatirələrinə görə Çexov qədəhi götürüb ona tərəf dönür və özünə məxsus xoş təbəssümlə gülümsəyib deyir. Çoxdandır mən şampan şərabı içməmişəm. Qədəhdəki şərabını axıra qədər sakitcə içir və sol böyrü üstə səssizcə uzanır və həmişəlik susur. Çexovun sağlamlığına nəyin daha çox zərər vurduğu haqqında sualı qoyarkən Malyugin və Gitoviç yazırdılar. Elə bir tərəzi yoxdur ki, həyatı çəkəsən və deyəsən, hansı o vaxt daha vacib idi? Sıyıq palçığı və qələbəlik küçələri ilə Moskva və ya isti Yalta həbsxanası, arvadından ayrı düşmək və ya onun öz arvadını sevmişindən məhrum etdiyinin fərqində olmaq daha vacib idi. Anton Çexov yazdıqlarının bütün dünya tərəfindən oxunulacağını təxmin etməyərək və böyük təvazökarlıq göstərərək yazıçılığına 7 il ömür biçmişdi. Bugün isə Çexov qısa hekayələr və müasir teatrda cığır açan, müasir ədəbiyyatın ən usta yazıçılarından biridir. Əgər bütün rus ədəbiyyatı təsadüf ucubatından yoxa çıxsaydı və təkcə Çexovun hekayələri qalsaydı, bunlar əsl rus həyatı barədə bütün dünya xalqlarında aydın təsəvvür yaratmaq üçün kifayət edərdi. Bu fikirləri zamanında dünya ədəbiyyatının nəhənglərindən biri olan dahi rus yazıçısı Lev Tolstoy Çexov haqqında deyib. Lev Tolstoy Çexov əvəzsiz sənətkar adlandırmaqda haqlı idi. Doğrudan da Çexov rus ədəbiyyatının və mədəniyyətinin fəxridir. O yaratdığı realist əsərləri ilə özünə əbədi heykəl qurmuş, dünya ədəbiyyatına ən nadir incilər bəxş etmişdi. Çexov ədəbiyyat sahəsində xüsusi təhsil almayıb. O, yalnız şəxsi mütaliəsi və öz üzərində müstəqil çalışması sayəsində ədəbiyyatın nəzəri məsələlərini, rus klassik yazıçılarının yaradıcılıq üsullarını, sənətkarlıq məktəbini yorulmadan öyrənib. Öz bədii əsərləri ilə dünya ədəbiyyatı xəzinəsini zənginləşdirən Anton Pavlovich
Rus ədəbiyyatı tarixində xüsusi yaradıcılıq yolu keçib. O yazıçılıq sənətini sevib, istedada yüksək qiymət verib. Namuslu əməyi, zəhməti, çalışqan insanların səadətini hər şeydən ucaltıb. Onun elə bir əsəri yoxdur ki, orada Rus xalqının həyatından, güzəranından, məişət məsələlərindən bəhs edilməsin. Zəhmətkeş Rus xalqının obrazı yaradılmasın. Çexov ədəbiyyat və incəsənətin başlıca vəzifələrini insanlığa, xalqa, vətənə, bəşəriyyətə xidmətdə görürdü. Bununsa yalnız bircə yol var idi, həqiqəti yazmaq. Çexov adını yazıcı, ədəbiyyatçı qoyub yalan yazanlara, özündən uydurub həyata süni bəzək vuranlara, gerçəkliyi təhrif edənlərə qarşı olduqca sərt və barışmaz idi. Ədəbi riyakarlıq ən murdar riyakarlıqdır. Yazıcı gənc istedadlara tövsiyələrində bu fikri dönə-dönə təkrar edir. Mənim dostlarım, hər şeydən əvvəl çalışın ki, yazdığınız yalan olmasın. İncəsənət elə onunla əhəmiyyətli və yaxşıdır ki, onda yalan qırıldatmaq olmaz. O yazırdı. Əsl yazıcı olmaq istəyən adam özünün bütün qüvvəsini bu işə sərf etməlidir. Hər işdə olduğu kimi, bu işdə də həvəskar kimi davranmaqla irəli getmək olmaz. Hər bir sənətdə olduğu kimi, bu sənətdə istedad və zəhmət tələb eləyir. Var qüvvə ilə işləmək lazımdır. Həm də birinci növbədə dil üzərində işləmək gərəkdir. Dilin sözün üzərində düşünmək lazımdır. İstedad özü-özlüyündə azdır. Onu düzgün istiqamətdə inkişaf etdirmək lazımdır. Onu düzgün istiqamətdə inkişaf etdirmək lazımdır. Bunun üçün zəruri şərt sənətkarın qəhrəmanlıq iradəsinə malik olmasıdır. Qəhrəmanlıq isə o vaxt meydana çıxır ki, sənətkar öz qarşısında böyük məqsəd, xalqın, vətənin, bəşəriyyətin səadəti uğrunda mübarizə məqsədini qoyur. Rus ədəbiyyatını xalqın vicdanı adlandıranlar haqlıdırlar. Bu ədəbiyyatın ən yaxşı ənənələrini özünə məxsus bir üslubda davam etdirən, insaniyyət, həqiqət və gözəllik kimi əbədi məfhumlarla həyatilik, səmimiyyət, hərarət verən Anton Pavloviçi yalnız Rus xalqının, Çexov millətinin deyil, bütün bəşəriyyətin vicdanı adlandırmaq olar. İnsan qəlbini bu qədər dərindən başa düşən, insanın hər dərdinə şərik olan, onun ürəyindən bu qədər ustalıqla xəbər verən Çexova bu ad layiqdir.